eşk olsun Azərbaycan millətinə. Şuşamız azad oldu. Şuşamız azad oldu. Azərbaycan millətinə təbiş deyirəm. Əziz prezidentimizə təbiş deyirəm. Azərbaycan millətinə təbiş deyirəm. Eşk olsun Azərbaycana. Yaşasın, yaşasın Azərbaycan. Nəhayət ki 37-27 ildən sonra Qarabağımız, Şuşamız azad oldu. Eşk olsun Azərbaycan millətinə. Eşk olsun prezident Erdoğana. Eşk olsun prezident İlham Əliyev'a. Eşk olsun Türkiyə millətinə ki həmin günə yardım elədi Azərbaycan millətinə. Hamımız eşk olsun. Şuşamız azad oldu. 27 ildən sonra Şuşamız azad oldu. Çox xoşalam, çox xoşalam. Azərbaycan millətinə təbiş deyirəm. Azərbaycan millətinə, bütün Azərbaycan millətinə təbiş deyirəm. Eşk olsun Azərbaycan millətinə. İnşallah tezlikte Qarabağımız azad olsun. Tək tutaq inşallah. Eşk olsun Azərbaycan millətinə. Eşk olsun Şuşaya.